Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. 2020-ci ilin sentyabr ayının 27-sində mənfur erməni qonşularımızın təxribatı nəticəsində Azərbaycan hökuməti son olaraq qərar verdi ki, qoşunları və ordusunu təxribatların qarşısını almaqdan ötürü geniş miqyaslı əməliyyatlara başlasın. Bu əməliyyatlar başlanan gündən 44 gün müddət ərzində başa çatdı. Vətən müharibəsi ordumuzun zəfəri ilə Azərbaycan hərb tarixinə qızıl hərflərlə yazıldı. Çox suallar yaranır ki, ordumuzun bu qədər gücü var idisə, nə üçün öncədən düşmənə cavab verilmədi? Ona görə həmin suallara cavab olaraq bildirirəm ki, hər şeyin öz zamanı və vaxtı var. Həmin vaxt özü yetişməlidir. Əgər meyvəni yetişməmiş vaxtından tez dərsən, onu yeməyəcəksən. Ona görə hər şeyin öz müddəti var. Müharibə və siyasət də belədir. İstər 44 günlük müharibəyə qədər 2016-cı ilin 4 günlük əməliyyatları, istərsə də Tovuz döyüşləri olsun. Bunlar onu göstərir ki, ordumuz işğal altında qalan əraziləri azad etməyə qadirdir. Azərbaycan ordusu yeni dövrə uyğun silahlar və texnologiya ilə bütünlüklə qələbəni əldə etməyə müvəffəq oldu. Bu mənada müharibə zamanı təsəvvür edin ki, Azərbaycan qoşunları qısa müddət ərzində Füzuli istiqamətlərində əməliyyata başladı. Qaraxanbəyli istiqamətində düşmənin ön xəttini yardıq.